Bayrağı bayraq edən üzərindəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Bəli, bugün torpağı öz qanları ilə vətən edən oğullarımızdan biri də xüsusi təyinatlı qüvvələrin şəhidi Şəmsəddin Vəliyevin xatirə löhfəsinin və bulağının açılışı olub. Açılışda şəhid ailələri, Qarabağ qaziləri, şəhər icra hakimiyyəti nümayəndələri və şəhər ictimaiyyəti iştirak etdi. Tədbirdə şəhidimizin əziz xatirəsi bir daha ehtiramla yad edildi və şəhidimizin keçdiyi qısa və şərəfli ömür yolundan bəhs edildi. Biz də Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Bütün Azərbaycan şəhidi, 3000-ə yaxın bizim şəhidimiz var. Hansı ki, ikinci vətən müharibəsində. Allah xalqımızı, millətimizi qorusun. Hamısı bizim evlərlərimiz. Allah şəhidlərimizə rəhmət edir. Allah Taala dərgahında onlar yaşayırlar. Onlar bizim üçün çox əziz, çox uca, millətimizin başını uzatsan bir əməl sahibləridirlər ki, onlara şəhid deyirlər. Bu şəhidlərin mərtəbəsinin uca olmaqlığını Allah Taala öz kəlam-ı şərifində qeyd edib ki, onlara ölü deməyin. Biz də sizə ölü demirik. Siz də bizim zərgəmizdəsiniz, bizim başımızın uzalığı, qəlbimizin şadlığı, sifətimizin açıqlığı, ismət, həya, namusumuzun qorunmaqlığı, vətənimizin vətən kimi şən olmaqlığına səbəbkar məhz sizin qanınızı ki, hamımız sizə minnətdarıq. Hörmətli mərasim iştirakçıları, əziz şəhid ailələri, bugün böyük bir tədbirə toplaşmışıq. Şəhidlərimizin əziz xatirəsinə inşa edilmiş bulağın açılışına toplaşmışıq. Əmrimizə zirvədədirlər. Biz döyüşçülər hər birimiz o şəhadətin arzusunda olmuşuq. Qismət, sizin övladlarınız seçilmişlərdən olun. Şirvan şəhidindən doğmuşam. Mən ilk öncə bütün şəhid valideynlərin qarşısında baş əyirəm. Allahdan bütün şəhid qardaşlarıma rəhmət diləyirəm. Biz 44 günlük müharibədə bu şəhid qardaşlarımızın qanı ilə bu torpaqları əldə eləmişik. Hər bir torpağımızda şəhid qardaşlarımızın qanı var. Müharibə ağır olsa da onu yaşayan bilir, o hissi yaşayan bilir, o döyüşdə olanları bilir. Yəni, mən heç vaxtı yanımda şəhid olan qardaşlarımı, məndən döyüşən şəhid olan qardaşlarımı unutmadan, onu danışmaqla, necə deyim, ifadə etməklə belə deyə bilmərəm. Allah onlara rəhmət eləsin. Şəhidlər bizim başladı. Tarixi unutmaq olmaz. Tarixi unutanı tarix cəzalandırır, özü də sərt cəzalandırır. Vaxtı ilə 100 ildən də yuxarı vaxt bir vaxtdır ki, mənfur qonşularımız daimə cürbəcür cinayətlər törədiblər bizim ərazimizdə, torpaqlarımızda təcavüz ediblər, başqa soldurumlar törədiblər, Bakıda, Quba'da, Şamlıqda, Azərbaycanın bir çox rayonlarında törədiblər. Çox harif ki, o gün qismət olmadı, bu gün qismət oldu. Bir mən balamı şəhadədə qovuşduğu gündür. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Hamınıza təşəkkür edirəm mən balamı deyib gəldiyinizə görə. Mən balamın bu bulağın tikilməyində əziyyəti əməyi olan bütün il cəmahatından, bütün insanlardan hamınıza təşəkkür edirəm. Hamınızdan bir xahiş edirəm, haqq olsun mən balama halal eləyim. Sizlərə çox-çox təşəkkür edirəm mən balamı dediyiniz gəldiyinizə görə. Və sonda hamınıza xahiş edirəm. Balamın adına insan verilir bugün. Hamınızdan xahiş edirəm. Bugünkü kimi hamı mən balamın tədbirində iştirak eləsinlər. Sağ olun, çox sağ olun.